Ən son xəbərləri dinləmək üçün Global Xəbərə abunə olmağı, videoyu bəyənməyi və sonda öz fikirlərinizi bildirməyi unutmayın. Dünyaca məşhur keçmiş futbol ulduzu Ronaldinho-dan Azərbaycanı dəstək gəlib. Azərbaycandan olan bütün insanlara salam göndərmək istəyirəm. Qoy hər kəs müharibədən sağ-salamat öz evlərinə qayıtsın. Azərbaycanda mən çox gözəl qarşılandım və tezliklə ora qayıtmaq istəyirəm deyə futbolçu qeyd edib. Gostaria de mandar um abraço a toda a população do Azerbaijão, que todos voltem em paz às suas casas. É um país onde eu fui muito bem recebido e espero voltar em breve.